şehit oldu. Yerim güzeldi, zeki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. 1992 yıl, fevralın 25'inde 26'dan kesen gece. Ermənistan silahlı qüvvələri tərəfindən Xozağa soyqırımı işğal edildi. 613 Xozağa sanki qətlə yetirdi. 63 küçə. 106 qadın. 8 ailə falan məhv olmuşdur. 25 uşaq tərk valideyn. 130 uşaq valideynlərdən birini itirdi. 487 nəfər yaralanıb. 26 uşağın tarihi bu kardeş mağdur verildi. 1275 nefer esir götürüldü. Esir götürenlerden 150 nefer edildi. 68 kadın. 76 uşağı. Ruhun şad olsun, vatan sağ olsun. Üzülü kaldı. Allah. Kaldı üzülü. Vay Allah. Vay Allah. Kapan. Vay Allah. Vay Allah. Zaman keçir illər ötür, o gəlir 2020. Çox yaxın zamanda torpaqlarımız geri qayıdır.